Qaxın ilusu kəndində 3 əsrə yaxın yaşı olan qədim qapan tərəzi hələ də işlək vəziyyətdədir. Belə ki, yaşı təqribən 250-dən çox olan qapan tərəzi bu günə qədər də qorunub saxlanılır. Tərəzi tam dəqiq çəki çəkməyə qabiliyyətinə malikdir. İlusu kəndində elə kənd mərkəzinə yaxın ərazidə yerləşən dəyirman ötən əsrin ortalarında tikilib. Tikildiyi ildən də fəaliyyətdədir. Dəyirmanı əvvəllər yaşlı kənd sakini Abakar Abbasov, daha sonra isə onun nəvəsi Rəşad Bəkirov işlədib. Dəyirman hazırda fəaliyyət göstərir və dəyirmanda elə bir tarixi qapan tərəzi var ki, bu tərəzinin nə az, nə çox 200-dən çox yaşı var. Dəyirmançı bu qapanın yaşının bəlkə də daha çox olduğunu ehtimal edir. 3 hissədən ibarət olan qapan palıd ağacdan hazırlanıb və bu günə qədər çürüməyib. Qapanın digər hissəsi dəmir və misdən olsa da əl əməyindən istifadə edilməklə düzəldilib. Dəyirmançı Rəşad Bəkirov bu qapanı göz bəbəyi kimi hələ də qoruyub saxlayır. Gördüyünüz bu dəyirman çox qədimi bir dəyirmandır. Hardasa bir əsrə yaxın bu dəyirmanın yaşı var. Bu dəyirmanda mənim babam işlədibdi. Bu dəyirmanı hardasa bir 40 ilə yaxın babam işlədib. Babam rəhmətə getdikdən sonra bir 10 ildir dəyirmanı mən işlədirəm. Yəni dəyirmanı heç vaxt sahibsiz qoymamışam. Dəyirmanın qapıları həmişə açıq olubdur. Qonşu kəndlərdən, özümüzün kənddən həmişə bura buğda gətirilir, qara un üyüdülür. Qara unda insana çox böyük bir xeyri vardır. Yəni burada bəzi xəstəliklər, şəkər xəstəlikləri var. Mədə bağırsaq xəstəlikləri üçün burada üyünən unun çox böyük bir keyfiyyəti vardır. Burada dəyirmanda diqqətimizi cəlb eləyən və bəzi gələn insanların diqqətini cəlb eləyən burada bir qapan tərəzidir. Bu qapan tərəzinin hardasa bir 150-yə yaxın yaşı var. Bir əsr yarım yaşı var. Qapan 1-in 10-a nisbətindədir. Yəni 1 kilo bura daş qoyduqda 10 kilo oyanda buğdanı çəkir. Yəni 1-in 10-a nisbətindədir. Qapan dəmirdən və taxtadan ibarətdir. Palıd taxtalarından ibarətdir və misdən. Bəzi hissələri misdən ibarətdir. Qapan çox dəqiq çəki çəkmək qabiliyyətinə malikdir. Və bu qapanı bu günə kimi də biz göz bəbəyimiz kimi qoruyub saxlayırıq. Qapan indiki tərəzilərlə dəqiq çəki çəkmək qabiliyyətinə malikdir.